ilerlediğini fiyatlara fazlasa belli anlamda gayet Şimdi gidecek bir söylemişler. Orada balığı tutmakla, balığı yerlemeyle de. Ne vakit durmuşsunuz o gölü? Mart ayında. Mart ayında. Mart ayında bizi köçürmeyle başlıyoruz. Yani bizden ki göğüs sahilere, balaza sahilere köçürüyoruz. Kışlamadan bile bir şey. Kışlamadan çıkardık, köçürüyoruz. Gündelik neyse yemişsiniz bol balıklara? Gündelik iki vakit yemlemeyle meşguluz. Yani bir seher, bir akşam. Uzun danışmayalım burada. Şimdi gidelim artık gölün başına. Ve orada başlayalım işe. İnşallah. Ben de gemilerimi giyineyim, girer suya, balıklar tutak. Allah'ım Mühendir ya Ali. Gitti. Gel. Bəli, gördünüz mü? Gəlib çatdıq gölün başına. Qorxma itdən. Gəl. Əli! Gəl bura. Ay Əli! Gəl səni çəkirəm, Əli! Bax, itdən qorxursa. Qorxursa? Hə, qorxura. Gəl. Salam mələkir. Salam mələkir. Nə qədər it var ya burada? Baba nəsidir bu? Qorxma, Fari. Tutandır, tutandır. Bu balıqçı itdir. Balıq İrandır. Hə, bu göldür. Su deyəsən qutarıb. Elə bir bu üsul nətərdir. Suyun birinci boşaldırsınız. Boşaldırıb. Hə. Balıq yığılır bir yerə. Su boşalandan sonra balıq yığılır bir yerə. Bütün balıqlar su olan yerə. İndi hara yığılır? Balıqlarda quyu var. Quyuya yığılır. Buradan boşaldırıb. Elə bir siz bu dammanı quranda onu fikirləşirsiniz, hə? Balıqlarda balıqlar səyir Hə. Ondan sonra son boşdurub balıq yığıl deyərək oradan da vurulmuşdur. İndi bütün balıqlar buradadır. Elə bir iki yerdə qalıb, arxa çevrə qalıb buradadır. İndi biz buradan başlayırıq ilk olaraq. İnşallah. İşimiz başlayır. Gedim mən geyimimi dəyişim maşında. Sapoq giyinim. Paltarımı dəyişim. Başlayırıq şəhər. Birazdan maraq olacaq. Biri-biri geçirir ki, balıqlar çəkilər. Ağzı uzaqdır. Hazıram artıq, iş başlayır, görsünüz, kolay alverçilərdir. Alverçilər kimdir? Salam Müleyşin, alverçi sözü deyəsən. Alverçi deyəndə balıq. Hələ balıq alandır, alıb satırsınız. Biri alırsa, gəlin göstərin qabları. Elə bir balıq quruda öldürsə, onu satmaq olmur, hə? Siz bunu hara təhvil verirsiniz? Baxın, quruqdur, xüsusi quruq, hə? Oksigen aparatıdır. Balıqlar elə bir tutulur. Bakıdan balıq alırsınız, dükkanlarda diri balıq yazılar, satılır. Oran mənbəyi buradır, hə? Bunlar çəkil, hə? Belə mur. Qazandı. Bəli, gördüyünüz kimi balıqları tutdum, aparıq bunu maşına yükləməyə. İndi balıqlar.